Herkese salam Trigin Taseptem kanalında The Last of Us seriyasına devam edirik. Serianın sponsoru Kral Games online mağazada PlayStation oyunları için artık disk şekilde yok, online şekilde oyunları rahat şekilde alabilirsiniz. Rahat şekilde istediğiniz şekilde, hansı ödeniş istiyorsunuz o şekilde. Devam edelim. Demeli, keçen bölüm hatırlayırsınızsa biz... Atımız ölü buradadır. Adamlar hani bəs? Bizi təqib edirdiler. Dax, mən uyda. Deməli bir həftədə bəlkə də oyunu oynamıram. Hətta bəlkə daha çox. Ona görə də bu dəqiqə biraz böyle keyfə sonam. Başa düşə bilmirəm hara düşmüşəm, nə eləməliyəm. Yaxşı ki auto aim var. Deməli keçən bölüm bizi təqib edirdiler. Biz elə bil ki Joel üçün dərman aldıq. Şeylərdən, gədələrdən. Sən demə həmən gədələr. Bizi universitetdə öldürmək istəyən gədələriymiş. Biz də onları basıb öldürmüşük. Bunu bildi Ellie və oradakı adam. Belə deyim də, o müdür. Eşdi söhbəti. Eşdiz? Söhbət zor söhbətdir ama aha adamı gördüm. Gəlin o xatanla öldürək onu. Yayla daha doğrusu. Aha başa düşdüm. Ha burada değil. Uy da nə qədəmdilər ha. Dayan, çakı. Məndə rəylərdə oxudum ki, məndə çakı limitsiz imiş Ellidə. Niyə kayboldun lan? Bu belə. Git. Ay sənin. Uf. Nə babatdə idi. Siz o ikinci nəfər idiniz. Bunun drabaşı var, drabaşı verir. Pompalı tüfək götürdüm. Əla. Hardan? Hardan? Ha gördüm. Arkamı kolla. Əziyyət çəkmə, kolladım arxanı. Arxamda deyil ki o təsadüfən. Bilinmir hardadır. Bir dənə oydu. Söyle bir dənə o. Aslında inanmıram bir tane olsun. Gözünün loot değil mi? Bu boyda eve gelmişik. Bu boyda loot olmaz burada. Ay seni bla! Ay! Niye değmedi? Ala. Bla! Korktum ya! Oğraşa bak ya! Sesi de çıkmır şeyde de görünmürdü bu sensorda. Çantanı üret görüm. Bu bir. Birini de üret. İki, birini de üret. Ah! Cındırız! Səviyyəsiz! Bля, təzdən öldür bunları. Ən yaxşı stealth. Hayır abi, bir şey yok. Aha, en yaxşı stealth. Mən, başka yolu yoktu. Görmüşsünüz, ala apteşkanın düzeldiğine kadar geldi, şöp şöp elədi, getdi. Kulübeye bakalım. Ha, gedir. Mən bunu öldürməsəydim, deməli, bunlar gedirdiler. Görüyor musun? Hayır, bir bok yok. Ha, bir bok yok. Bok dedendi. Yaxşı deyir, bir bok yok. Gözden sen, ben bir bok edeyim, sen de bak. Ha, ha, sen gel bu tarafından. Gel, amıq, gel. Bu, burayla gedir. Üç nəfər görürüm, ne oldu? Amıqın biri de orada. Nereye kayboldun?
Kızı görüyor musun? Kız burada değil. Apasını yerde ama gözde görmeyi. Ele yere geldim çıktım ki bu dalını bilmeyen adamlar göz düzelttim de söğüşünü. Neyse hiç ne işitmediz. Hadi seni göster ki. Kızı görüyor musun? Kız burada değil. Mən fikirləşirəm ki, bunu necə edeyim ki, rahat şəkildə öldürüm hamısını. Bir şey buldun mu? Sən gördün mü? Burada da bir şey yok. Aramaya devam. Sen misin küçük pislik? Yo, mən deyiləm. Oha! Kız burada! Mutfakta! Eyala bu bir! İki! Başka! Bayaqdan burada bunlarla əlləşirəm. Nə qədər mazq elədiz məni. Oh, Hogwarts yeniləndi. Bugları fix ediblər yəqin. Ala amıq səni, gəl bura. Gəl bura, gəl bura, gəl bura. Səni koruyacam mən, gəl. Səni elə koruyacam ki mən. Gəl, gəl! Gəl amıq. Ben başına meşlemiştim amıxın. Hele buna. Sabını vereceksin. He he sen öl vereceğim. Gözde. Xatta kal. Başına. Buradan ben niye koya bilmirəm ona ha. Gəl, mən bir də öldürəcək elə kimsə. Ha-ha. İt balası. Gəlirmiş uzaqdan. Bu tez canımı doldurum. Ha, yenə gəlirlər. Hardan gəlirsiniz? Görünmür axı, niyə eşitmirəm ki? Bilmək... Dayan, bunlar hardan gəlir səsləri? Danışıqlarını eşidirəm. Başa düşə bilmirəm hardan. Aha gördüm. Biri orada. Biri orada. Şöyle bir tane burada. Yok, iki nəfərdilər. Biri de arxada. Tez bir zamanda bunu oxla öldürərdim ama alınmır. Hə, uzaqda da biri var. Nə qədəmdilər ha bunlar? Gəl bura amıq. Gəl bura. Gel gel çekin mi? Yoktu sen öyle hiç ne yoktu. Bir tane uzakta görürüm. Yakında kimse var. Yok bir tane uzakta gelir. Bunu tapancasını götürə bilmirəm. Gözləyin, gözləyin, gözləyin. Qoy bir dənə ətrafı dolaşım, lootlanım buralarda. Gözlə, gözlə. Bunu götürək. Da qayçı da, ay yox, qayçı yoxdur. Nə cəb? Loot dəyişib yerini, yaxşı. Buralarda da bir şey yoxdur. Ancaq butulka. Gözlə, yaxına gələn var. Yox. Yox imiş. Gedek, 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 gedek. Buradan tez çıxaq. Buradan tez çıxaq. Çıxaq. Gedek belə tərəfə.
Buralarda kimisə görmürəm, amma uzaqda orada gədələr gəzməli idi. Ev ev gəzək də onda, hə? Yine belə. Burada nəsə var idi. O! Şeylərin. Brown ateş böcəyi kunyesi. Yaxşı. Hansısa bir dənə Brown adda ateş böcəyinin zibilini tapdıq. Tam təsadüfə yəni, heç bilmirdim orada nəsə var. Sadəcə bu amıqlardan... Ah, kərpic. Bu amıqlardan gizlənə-gizlənə gəlirdim gör. Bir riski çıxmasın oradansa, məni dəli eləməsin. Dəsmal. İçki. Alkoqol yəni. Can doldurmaq üçün şokolad. Şokolad can doldursaydı... Mənim bir dənə dostum var. Ölümsüz olardı. Bu molotov partlayıcı, sis bombası. Bir anda bundan. Hələ ki belə, hələ ki belə gedək. Güllə, qəşəng, təşəkkür edirəm. Tapancanı götür. Mən əslində bunu istəyərdim götürəm, bununla vurum hamını. Çünki bu səssizdir, stealth silah gedir bu. Hamısından yaxşı budur, bununla öldürmək. Yəni ki, başa bıçaqla. Mənə sadəcə maraqlıdır ki, o uzaqda olan amıq hardadır və mən hara getməliyəm. Maraqlıdır. Bu nədir burada? Eh! Qapıdan girək də biz mədəni insanlarıq. Biz pəncərədən vurub keçməyəcəyik biz. Nereyə getdilər? Arməncə də hara getdilər onlar? O sual... Çıxış yoluna benziyor. Ha, çıxış yoluna oxşuyur. Amma belə nəsə qəribə də. Bunlar məni qoydular, çıxdılar, getdilər. Nəsə nito da ha, söhbət. Xoşuma gəlmədi. Gözü yom qapı açılır. Yox, təbii ki. Çıxış yolunu gördüm görməyinə. A, o tana bax. Bir dənə amıq, iki dənə amıq. Demək ki, 3 də var. Cities, Lakeside Bar. Aha. Qəşəng sual. Mən bura gəldim. Nə pox yedim yəni bura gəlməklə? Nə tər ox dəydisə? Hop! Hop! Qəşək! Mən sevirəm ox atmağı, bilirsiniz da. Babaşdan keçib bu xəstəlik mənə. Babaş həmişə oxlarla oynayır. İndi başa düşürəm niyə. Düzdə Lara Croft oynamaqdan oxlarla oynayır yəqin ki. Burada nə var? Su. Su dediyimiz spirt. Deməli, biz bu evdən gəldik. O evdə heç nə yox idi, maraqlı. Mənə bu tərəfdə lazımdır. Bunların lootu. Bu. Bu sifatına baxın. Buranı bildim, ora getməliyəm. Mən bir də bu tərəfdə baxmaq istəyirəm. Giriş var bura. Bura çünki çox belə lootlu iddialı yer oxşuyur. Butulka lazım deyil. Pisuar lazım deyil. Pisuarda nə loot olacaq? Yaxşı, burada heç nə yoxdur. Gedək buradakı bara. Görək barda nə var. Barda elə bizə demədi ki, fisiyodayı qutardılar bunlar. Deməli, hələ var ardası. Bu nədir? Hüsovun bildiyim. Burada qandı hər yer. Oha. Bıçaq heç. Burada da heç. Nəcə bir silah, sursaç əşyalar yoxdur? Heç nə yoxdur. Bildiyiniz heç nə yoxdur. Deyən, indi mən bu tərəfə getməliyəm. O məlum məsələ. Bir dənə buralara baxım, görüm buralarda nə var belə. Bəlkə nəsə tapdıq, maraqlı. Jurnaldan zaddan. Ya hansısa bir loot. Burada iş nə? O tərəfdə də var, görürsünüz. Buradakı evlərdə olmamışıq, hə? İstəyirəm, yəni loot qaçırmadan gedək də. Düzdə, heç ara tələsmirik. O, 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 nədir orada? Yox, butulkadır, butulka var.
Yalnız tek sarak tələsmirik. Buranın bir, burada nə var? Kərpiç, kərpiç. Bu evdə olmamışıq. Yox, bu evdən biz gəldik. Qabaqda sol, sonra bax burdakı kabinkada olduq indi. Sonra oradakı tualetlərdə olduq. Vəsə, əslində hər yerdə olmuşuq. Vəsə, şey eləməyə mənası yoxdur. Qalmağın adı yoxdur. Aha, burada pompalı tüfəng bu. Bu lazımdır bizə. Pompalı tüfəng bu. Ha, biz sürətdə 2 dənə silah götürə bilirik əlimizə. Ha, bax görürsüz sürətli dəyişir. Amma tapansa bir dənə. Molotov bir dənə, bir dənə də kərpiç. Okey. Gəl onda belə çıxıq. Burada bəlkə nəsə qalıb, yox. O xatan əladır, başa düşə bilmirəm. Gücləndirmişəm mi deyə elədi, amma bir dəfə öldürür. Əvvəl bir dəfə öldürmürdü. Əvvəl başdan vurmalı idim öldürmək üçün. Patika var. Tamam. Patika. Buradan çıxa bilirim. Patika nədir ala? Patika. Gedək, patika olsun, yaxşı. Gel belə. Hadi bakalım. Tamam. Suya düşmə. Sakın düşmə. Ooo, donmuş su falan. Kanada'dır buralar, Amerika. Bir tane kofeden qumbuldatdıq. Qumbuldatdıq nədir ala? Qurtumlatdıq. Bilirsiniz də mənim enerji mənbəyim kofedir, yoxsa axotum olmazdı video çəkməyəm. Xüsusilə də bu arada səsim bugün batıq ola bilər. Səsim batıq olma səbəbim odur ki, ya burnum tutulan fason, ya səs biraz qərib ola bilər. O da ki, biraz xəstələnmişəm, necə deyilər, üstünüzə sağlıq. Ona görə. Çoxdan da həm video ona görə çəkmirəm. Həm də ki, həm də ki, can sağlığı. Bura haradır, ala gör nə gözəl mənzərəli yerlərdir. Dağ falan. No, gör dağ görməmişəm. No, dağ ətəyi yerdə qəşəng şəhərdir. Burayla getməliyik, onsuz da başqa yol yoxdur. Burası mənə maraqlıdır Davidin adamları. Elə David elə arxamızda düşüb ki, amıq siz birinci hücum elədiniz, biz də özümüzü müdafiə elədik də. Yəni, adamların öldü, cəhənnəmə qırılsın. Adamların özünə hörmət eləsin, bizi hücum eləməsin. Birinci sorğu sual eləsinlər, sonra ölməsinlər onlar da. Öldürməz deyək birini. Bu nədir? Oh, komiks. Harika. Nə, bomba kimi. Day, bilmirəm, hamısını götürmüşəm ya yox. Bu arada bilənlər varsa desin, yəni hamısını götürmüşəm, yoxsa hələ qalıb. Yəni, nə mənada? Arada itirməmişəm ki, jurnallardan. Bundan aşağı düşməyin adı yoxdur, onsuz da mənası da yoxdur. Buradan deyil. Məncə də buradan deyil, elə belə baxırdım mən. İşte böyle. Ha, o nə oldu? Çəkdim tutaq ki. Bunun qabağını açdım. Hə, elə çıxır ki, onun qabağını açdım. Yaxşıdır. Oo, nə qəşə yerdi ola. Nə qəşə yerdi. Bir dən dur ayağa, bəlkə buralarda nəsə loot var. Yox, yox imiş. Buranı bildik. Nəcəb adamlar yoxdur. Və ümid edirəm zombilər də yoxdur. İşte dönüş yolu. Lütfən dayanır ol. Dönüş yolu ora. Yaxşı, amma mənə elə gəlir ki, elə asan dönməyəcək. Hə, dönüş yolu buranı göstərir. Haranı? Yox, konkret heç haranı göstərmir. Oh, möhtəşəm. Neçədən amıq gəlir? Deyir, əmin olaq ki, qız gizlənməsin. Qız indi sizin peçinizi odun qoysun, siz də baxın. Mənə Joel bilirsiz nələr öyrədib? Yayla vura bilməyəcəm bunları. Vursam belə 4 gülləm var. Sən də gördün mü? Yo yo görmədin, heç nə görmədin, gəl. Gəl, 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 gəl. Ayda uzaqdan gedir.
Temiz. Kardeş ne? Gidelim o zaman. Ha gidin. Bir şey görüyor musun? Tanrım. Hey! Ay siz ne noobsuz ha? Siz ne tar dub adamlarsınız ha? Bak indi kimsi de getdi. Evet. O bir sara getdi ha. Üç sene nefer idiler. Ölen var, ölen var. Sıçtım ağzına. Ay sal, mən de sıçtın ağzına. Dayı el söyürsən mən de söymeyeyim ne olacak ya, ayıp da axı. Balaca kız söyürsən söymeyeyim, bu boyda iki adam 25 yaşlı olan söymür. Biraz absurd səslənir. Aha, oxumu qırdı, amıq. Sizden bir xeyir gəlməyib, gəlməyəcək də. Sizden adam olmayıb, olmayacaq da deyərdim, no adam, adam siz təəssüf ki. Nəsə var lotdan? Hə, bir dənə. Kimsə gəyirdi elə bilə, hə? Nə bax, tapança var, güllə yoxdur. Ha, harda? Tanrım. Harda? Ha, gördüm. Gördüm. Bir ceset daha. Hadi ayrılın. Qışqırma amıq. Neçə nəfərsiz ki ayrılalım? Gəl sahnə fokus göstərirəm. Bax, gör məndə nə var. Gəl. Bu da belə. Lazım idi sənə qışda marojna? Yox. Nasıl sən istədin? Dolu. Heyf, 9-da güllə daşıya bilirəm. Zombi apokalipsis dolasan, güllələrə yerin olmaya. Gəl, hələ ki bununla gedək. Ümid eləyək ki, belə risk diviziyaya olmayacaq. Deməli, aşağı besetka tərəfdən, bir de bura tərəfdən. Buradan deyəsən, hamını qırdıq. Bir dənə besetkaya düşək. Mən üzə vərdiş olmuşam Hogwarts'da L3-ü vurmağa qaçmaq üçün. Aha, kimsə var. Bu da belə. Ümid eləyək ki, oxum qırılmayıb. Bir dənə oxum qalıb çünki. Ah, qırılıb, tökülüb sənə. Denə septem, tökülüb. İsrafçılıq edirəm bayaqdan sağa sola, sonra elə ümid edirəm. Bu arada, hə, bu bölümdə çox israfçılıq elə oldu, çox. Sağa sola, ah, iki dənə oxum qalıb. Buna da şükür. Buna da şükür. İki dənə isə iki dənə adamdır, əgər çolaqlıq eləməsəm. İçəri girmək olmur. Niyə? Nə buradan, nə oradan. Amma deyəsən o tərəfə getməliyəm. Maşının içinə girmək yeri yoxdur. Yəni girmək mümkün deyil. Buralarda da... Buralardan keçid yoxdur. Bunun arxasına getməliyəm onda. Burada da başqa nə var ki? Burada heç nə yoxdur heç arada. Buradan o tərəfə keçim. Bəlkə buralarda nəsə, arada yerdə nəsə var. O tərəfə gedə bilməyəcəm, məlum məsələ. Bax, buradan o tərəfə buraxmayacaq mən oyun. Baxan kimi gördüm. Azına cəhd elədim. Prosto bu evin içinə girmək istəyirəm. Belə çox bağlı evə oxşuyur. Burada nasıl çıxacağam? Buna bax. Bax, ora necə çıxa bilərəm? Bunu bildim. Bunu bildim. Onu itəliyib onun üstünə çıxmalıyam. Belə düzdür. Yox, elə deyilmiş. Burası evin içinə girməyə yol var imiş buradan. Burada sıxışmaq istəmiyorum. Mən də sıxışmaq istəmirəm də, amma burada loot olmalıdır. Olmamış olmaz. Aha, məndə olmayan tapanca üçün güllə verdi, sağ ol. Dur ayağa. Bu nədir? Götür bunu da. Bir dənə bunu düzəldə, tez bazar. Sonra vaxt itirməyək də bunlarla əlləşməklə. Dava getdik. Tapanca götürək. İşte birdən sürətli ateş lazım olar. Hələ bilmirəm də burada kim var, kim yox. Bəlkə zombilər var. Çıxış yolu nədə? Gözlədən səbir ol. Çıxış yolu da olacaq. Çıxış yolu o tərəfdir, məlum məsələ. Qoy biraz lootlanaq hələ. Ümid edirəm, haradasa donmuş zombi yoxdur. İsti qucağa ehtiyacı olan.
Çox pis olaram. Çox dayan. Vertolyot səsə çıxdı. Gəlin bundan düzəldək. Çünki bizdə çoxlu bıçaq var və partlayıcı var. Və birdən çox adam gələr. Hər dəfə bıçaqları götürmürük. Birdən çox adam gələr. Bilmək olmur harda lazım olar. Burada belə başa düşdüm ki pubdur, hə? Çünki pub havası verir. Bar yoxdur. Bircə kofe maşını var, bar yoxdur. Okey, gözlə. Dayan, biz buradan gəldik. Hə, Brydonsda yox. Sola gəlməliyik. Buradan adam çıxacaq 100%. Zombi də çıxmasa adam çıxar. Mən açıqca zombilərdən bezmişəm. Niyə yalan deyim? Bu dəqiqə bilsiz nə pis olar. Yekə zombi gələrsə. Bu tarafında. Ay sənin ananı. A, o xiyarara bax, onlar orada durub. Burada konkret sis bombası kömək eləyərdi də mən loxluq elədim. A, bundan bir dənə güllə atdı getdi. Vso. Ha, bir dənə güllə atıb gediblər. Bu, mən də deyirəm, bu divanları bura boşuna qoymuyorlar, deməli. Yalancının. Oğraş. Bir dənə, iki dənə. Arxamızda əsas eşkim olmasın. Arxamı kolla. Qızı gördüm. Aha. Bırak. Dian. Axı bastım vaxtında. Yəqin canım qutardı. Hey, kızı gördüm. Aha, başa düşdüm. Kızı gördün də yaxşı elə... Yox, yaxşı eləmədim. Pox yedin gördüm. Hə, bir də görməyəsən. Başqa, blə. Güllə ver, hə. Ay, sən cındır. Sən güllə ver. Əla, bomba kimi. Bu idi, iki seriyozlu kişilər bir dənəsi güllə gəzdirmişdində. Hə, stola çıxma. Nə qarsan? Aha, orada nəsə yerdə var. Gözlə. Bizim loot, mən bilirsiniz də loot axtarışındayım həmişə. Güllələri sağa-sola dağıdıram, çünki özümü rol aparıram. İndi gör, elə məsuliyyətsiz işlədir hər şeyi basıb, ona görə də yəni bir növ elə bir şeydir. Belə... Buradan da çıxacaqlar. Nəcəb çıxmadı eşkim? Nəcəb eşkim çıxmadı? Burada loot yoxdur. Qabaqda loot oxşar şeylər var yerdə. Amma bilmirəm nədir o. Aha. Soqla narkoqobu da yemək. Çıxışı bildim. Çıxışdan çıxa bilmirəm amma arxada nəsə var. Düz tapdım. Bax, arxada nəsə qoyublar. A, yox, təliyib açar görürüz. Əladır ki. Sakin ol. Sakin ol, nəz. Həyatını kurtarıyorum. Hə, yaxşı, təpən haqqı. İşte böyle. Sakit. Uyu bakalım. Yat. Bula!
Bula! Nə qarra o? Adam kəsir, doğruyur. Sən ol adam... Yox. Aa, yox. Əti doğruyur. Adam doğruyur. Niyə? Zombidi o, yoxsa real adam? Kanibaldılar bunlar. Nasıl hissediyorsun? Süper. İşte. Yeme ele. Adam eti de o. Açsın biliyorum. Bir süredir baygındın. Bu ne eti? Geyikten. İnsan eti de koydunuz mu içine? Hayır. Dediğim gibi bu geyiğin eti. Hayvanın tekisin. Ha. Beklediğimden hızlı oldu. Toplam kaç kişi öldürdünüz? Arkadaşınla? Başka şansımız yoktu. Ha. Bizim şansımız var yani. Öyle mi? Sizin adamlar zındırdılar. Bize hücum ederler. Öyle yapıyoruz. Eynen hamı eliyip. Hayatta kalmak nerede? Zorundayız. Ne problem gerekiyorsa nerede? Yaparak. Şu da problem nerede onda? Peki ya şimdi? Beni küçük parçalara mı böleceksin? Tercih etmem. Adını söyler misin? Sen dâhlisi var. Patronlarını dinlemeyeceğim. Bırak çıkım tamam. Gedim ama. Sana karşı... Epey samimi davrandım. Ha, tabii ki. Artık sıra sana geldi. Diğerlerini ancak böyle ikna ederim. Neye ikna edeceksin? Bize katılabilirsin. Cesursun. Sadıksın. Ve özelsin. Ha. Oy bla, ne zor elədi la. Oy bla. Az qalmışdı amma ha. Geri zekalı velet seni. Ne baba elədi ya la. Şansını fazla zorluyorsun. Hem de çok. Diğerlerine ne diyeceğim şimdi? Basıp kalbası eləyəcəklər. Eli. Ne? Bilsinler ki küçük ha. Kızın adı Eli ve senin parmağını kırdı. Sen öl. Parmağını kırdı mı adamın? Bir şey demiştin. Hı? Küçük parçalar mı? Sabah görüşürüz. Şimdi ben başa düşmürüm. Bunlar kanibaldılar yoksa kişi dalga geçirtirler demiş. Ah, все bundan oynayıp xilas eləcək evini. Ümid edirəm silahlarımız adamız burada. Eli. Minecraft səsləri çıxarır bizdə. Eli. Silahlarım yarış burada da. Ümid edirəm hamısı burdadır. Əslində təxmin eləmişdim ki, biz sonra Joel-la oyanıb gedəcəyik elini xilas eləməyə. Tak, indi mən baxmaq istəyirəm. Ah, heç nə edə bilmirəm, nə gözəl. Qulaq asa bilirəm, amma sumkanı açıb baxa bilmirəm. Mən lootlanmaq istəyirəm axı. Mənə çox maraqlıdır. Onlar həqiqətən kanibaldılar, yoxsa nəyəsə görə doğruyurdular adamı. Prosta əlini doğradı, atdı yerə. Bilmədim niyə. Yəni yeməyə saxlasaydı qırağa qoyardı yəqin ki. Atmaz deyərə. Yəni qəssab kimi doğradı amma həqiqətən çox belə yağlı suallar var beynimdə. Sən haradasan? Səni tutublar, heç sənin xəbərin yoxdur. Qızcığazı o, o, mənim bütün ləvazimatlarım hamısı yerindədir. Çakılarım yerimdə.
Bir dənə indi can doldururum. Gördüm bir dənə görüm mətbəxtdə şokolad zadı yox. Oo, mənim silahlarım. Uf. Yayı götür, nağdım. Uf, kompalı tüfəngim. Sniper tüfəngim. Gülləmazdı düzdür. Burada da dəyişdir, bunu götür. Mənə dedilər ki, bu silahı işlədim. Pompalı tüfəng kimi bir şeydir. İşlədərəm. Amma indi yox. İşlədərəm. Fürsət düşəndə. Qoy bir dənə birinci baxım görüm burada loot harda var. Buralarda heç nə yoxdur. L1. Buradan çıxmalıyam. Yaxşı. Gözlə, gözlə, gözlə. Ora çıxmamışdan əvvəl bir dənə baxım görüm bəlkə hardasa tabletka var, hardasa nəsə var. Bəlkə alətlər var hardasa. Düzdür, görünmür alət olan ha. Heyf. İki yerdən çıxa bilərəm. Deməli bu tərəfdən çıxa bilərəm. Bir də oradakı qaraj qapısından. Mənə nə fərqi var bununla onun? Həsində heç bir fərqi yoxdur belə başa düşürəm ha. Bura girmək olmur. Mən sizə demişdim də, oyunlar həmişə təzyiqdə saxlamağa çalışır. Düşmən səslərindən ətraf mühitin səslərini eyniləşdirməyə oxşar eləyəndə. Məsələn, indi burada taxta səsi var. Taxta, köhnə taxta səs. Həmən səs zombinin səslərini oxşuyur bir az, bəzən. Nəsə vəhşi bir şeyin səsinə. Nəsə, eli gözləyir, biz gedək lootlayaq. Əgər varsa loot. Loot heç vaxt az deyil. Loot heç vaxt çox deyil. Necə ki pul. Oralarda belə, buralarda belə. Buradan giriş varmı? Adam orada. Oy bilə. İçinə pox. Aha, elə yerdə də durmuşam vəb şey. Ay bilə. Ox, nə kayf silahdır. Hələ baxaq görə kim kimi hesabını verəcək. Aa, 3 nəfər. 4 nəfər. Xoşuma gəlmədi bu söhbət. Adam orada. Adam orada. Bunların testi 1, 2, 3, 4. Bunların testi yerini bilmək lazımdır. Ondan uzaq durun. Gəl də amma xara qaçsan. Aha. 1, 2, ikisi də orada. Gəl də nə amma xara getdin. Nə oldu? Nə oldu amma xara qaçdın? Qaçdılar getdilər hə sənə. Bu görüm burada deyəsən güllə var. Tüfəng gülləsi qəşəng. Yaxşı. Hələ ki görünmür burada kimsə. Burada butulka var. Yox, butulkamız var onsuz da. Butulka baba səs çıxarır da bilirsiniz. Səs çıxarmaq üçün istifadə eləməliyi normalda. Amma heç istifadə eləmirik. Bir də rəqibləri otuzdura bilərik butulkada. No, hələ ki elə bir fürsət düşmür əlimizə. Tak, 1, 2, 3. 3 nəfəri görürəm burada. Demək ki, evin içində... A, yox. Biri evin içindədir. İkisi də şeyin arxasında gizləniblər. Daxmanın arxasında. Gözlə, gözlə, gözlə. Mən bura çıxmaq istəmirdim. Mən bunun içində çıxmaq istəyirdim. Burada nəsə... A, butulka. Vəsələ, elə bu... Deməli, bu tərəfdə heç nə yoxdur. Düzdür, gücənən kişi səsləri çıxır oralarda, o da uzaqdadırlar. O, 1, 2, 3, 4. Siz balalayırsınız orada, mən başa düşmədim. Balalayırlar, bunlar rəsmən. Bax, orada tikanlı setka. Haa, mən də deyirəm bunlar nə var? Növbə ilə şey oynayırlar.
Təzdən çıx, təzdən çıx. Təzdən tolan bu tərəfə. Getdilər. Getdilər. Oh, güllə öpürəm. Hələ ya, hələ oxumu da qaytardın. Səni öpürəm də mən. Sən çox yaxşı meyid oldun. Oh, balta. Götür. Götür, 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 əla. Balta bilirsiniz nəyə yaxşıdır? Of, səni öpürəm. Gözün görün, bunda nəsə loot var. Var. Oxumu qaytardı, sağ olsun. Bu, bu tərəfə gəlmək istəmir ki, yox. Bu, bura gəlmək istəyir. Auto aim çox müqəddəs bir şeydir, mən sizə deyirəm. Konsollarda shooter oynamayan adamlar üçün çox möhtəşəmdir. Sırf bu fərziyyəni yoxlamaq üçün PC-yə çıxanda The Last of Us bir dəfə oynayıb test eləyəcəm. Ki görüm, orada da nubluq eləyirəm. Auto aimsiz yoxsa. Həqiqətən də bir fasonla bax bunun nə pis öldü. Yoxsa özümə şey eləmiş oluram. Bəhanə uydururam. Deməli adam yoxdur ki, ətrafda hələ ki adam hiss eləmirəm. Ona görə ayağa qalx, hamıq, ayağa qalx. Güllə var. Ağzından oxumu qaytar. Bura açılmır. Deyəm, mən bunu eləmək istəyirdim, baxın. Bu, deməli, indi mən 5 dənə zərbə vura bilərəm. Yəqin ki, bir udara ölər. Çünki baltadır da, yəni balta ilə kimə qoysan, vay halına da. Plus, bunu da eləsəm, 3 dənə də üstdən eləmiş oluram. Baltam çox belə moşlu balta olur. Görürsünüz, bıçaqlı zatlı balta. Daq, burada nə eləyə bilərəm? İrətim hızı, iyiləşmə hızı. İyiləşmə hızını 125 artırır. Silah sallanması olaraq 0 azalır. Çak uzmanı. Gəlin belə eləyək. 100-ə qədər artıraq bizi bu takır dayanlardan xilas eləsin o. İndi bir dənə çakı kullanır hər dəfə şey tutanda məni. Tıqqıldayan amıq zombi. İndi amma mən onu artırsam elə eləyə bilərəm ki, sadəcə bir sağlamlıq geçsin. Bütövlüklə üçü də yox. Dax, burada ev. Görəsən, bu evə getməliyəm. Başqa yer yoxdur. Gəlin, hər ehtimala qarşı bunu götürüm. Hər ehtimala qarşı. Bilmək olmur da, bizə bu dəqiqə nə rəqib çıxacaq. Bunda nə sabah edə bilə? Yox. Sadəcə qapıdan girmədi, pəncərədən girdi, hə? Ha, başqa bir fərqi yoxdur bunun. Buradan getdim, yox bir yerdən. Gəlin belə baxaq görək, burada nə var? Dolu. O, ləvazimat ver. Öpürəm. Can doldurma, yaxşı ki canımı doldurmadım, gördünüz, çıxanda. Deməli, nəyim var? Hamısı var. Bütün hər şeydən bolluqdur. Dibi nə qədər? Burada da dolu. Başqa bir şey yoxdur elə nəsə. Qayda qonda. Ya davam eləməliyik. Deyən, qalx ayağa. O tərəfə necəsə keçmək olar, amma bilinmir necə. Gözlə, onda qaydım gərək. Onda qaydım buradan keçim də düzdür. O, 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 o! Nə? Ya, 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 ya! Hop, qəşəy təsarifat getdi. Bu bir, bunu da sağ qayacaq ki, soruşaq qızardadır. Hə, hə, bıraxdım sən də elədin, hə, poxu yedin. Kanibaldır bunlar. Adam yiyirlər hamısı.
Ha yazıb konkret ki kanibal. Deməli orada insanı doğruyurmuş ki yesin. Aydın. Küçük kız hayatta mı? Hangi kız? Ben kız falan bilmiyorum. Aha. Of! Siktir. Buraya odaklan, bana bak. Joel'a bak, çok soğukkanlı, hoşuma geldi. Küçük kız. Kız hayatta. David'in yeni oyuncağı. Nerede? David'in oyuncağı ne de? Cındır. Kasabada. Şehirde kanibal. Şimdi hemen haritada işaretle. Dostunla aynı yere işaretleseniz iyi olur. İşaretle. İşaretledim. İnanmıyorsan gidip ona sor. Sor hadi. Onaylayacak. Gerçek bu. Gerçek bu. Mən də elə yaxşı eləyib öldürürəm, çünki kanibaldılar bilet, adam yiyirlər. Siktir gitmə, adam sana söyledi ya işte. Sana hiç bir bok anlatmam. Sıkıntı yok. Ona inanıyorum. Hayır yapma, hayır. Of! Uyan hadi. Hayf, James uyan. Bırak lan! Yeter! Durun! Oh, o bir parmağını da kırdık. Dişleri de dur. Demek ki kır... Hastayım ben. Hastayım ben. Hadi ya. Sen de hastasın. İşte kolumu sıyır. Aha. Baksana. Neymiş bir bakalım. Bir şey diyordun. Aha. Her şeyin bir nedeni var değil mi? Bu da ne lan böyle? Aa! Karışmış olmalıydı. Gerçek olamaz. Bana bayağı gerçek gibi geldi. Sen de dişli adam. Ohohoho geçey. Bu arada maraqlı söhbət var burada deyimsə. Of bıçaq. Silahların bəs. Olamaz. Abi ya. Bu insanların neyi var lan böyle? Nereye gidiyorsun Eli? Burası benim kasabam. Canını azlar sen kasabanın da sen ağzına da pox. Bana silah lazım. Məncə de silah lazımdır. Bunu söyle çıxaramadım neyse. Sesleri duyduk. Hastalıklı. Ne? Küçük kız hastalıklı ve kaçtı. Benim çok kötü. Bak bu dəqiqə şoktan danışmağı unutmuşam. Yani action'dan da. Belə deyim də sizə. Kız xəstədir. Nə mənə dişləyiblər. Yani kızın bədənində ola bilər ki virus var. Görəsən kız o James'i dişlədi deyə. James dönüşəcək ya yox. Mənə çox maraqlıdır. Yani virus kızın bedeninde yaşıyor ya yok. David'in liderliğini düşürürüz. Bana çok maraqlıdır bu dakika. Bu böyle. Altı patlar. Aha, kaşık. Güllem var. İhtiyac olmadığı halda işletmeyeyim. Aha, gəlir bura. Siktir. Gəl də, gəl amıq, gəl utanma. Öz kasaban kimi, gəl. Şu veledi bulalım ulan artık. Oha. Olmadı da bu, olmadı da, olmadı da bu. Saniye söhbət oldu. Saniye söhbət oldu. Hesabını vereceksin piç. Aha. Aha. Şu. Artıran var. Ümid edirəm güllə var hansınızdasa. Hə, təbii ki heç birinizdə yoxdur.
Canım da yoktu. Möhteşem. Möhteşem, möhteşem vəziyyətdə. Bilirsiniz necə möhteşem vəziyyətdə? Buradan hara? Buradan hara? Yuxarıda dancaq. İki nəfər. Tapancam da yoxdur ya. Aha, biri buradan, biri də oradan gəlir. Bəlkə bunu belə elədim. Bu belə. Qəşək. Stealth-la öldürsəm güllə verir. Aydındır. Çünki stealth-la öldürməyəndə son anda güllələrini soxur götünə. Ona görə tapa bilmirəm sonra. Güllələri. Çox pis vəziyyətdə, yaralı vəziyyətdə oynamaq heç yəni o deyil də yəni. Əzabdır bildiyin. Bəs o adam ara getdi. Məncə də dayan nə tərəfə gözdə hələ. Mənə bir dəqiqə adam maraqlıdır, hara getdi o. Balta zad yoxdur ağacda. Ha, qız aşağı düşdü. Ey, gədə. Eləmi? Mən onu öldürmək istəyirəm. Bakın hər yerə. Mən onu öldürmək istəyirəm ki, gülləsini ver alım. İki nəfərdilər bunlar. Gözdala. Bu belə. Of, nə qəşək. Bu biləm ləzzət elədi mənə. Qəşək. Vso, nöqtəsini qoydu mən, ipucu verdi oyun. Dedi, ged o tərəfə. Canım azdı, zata gülləm var. Hardan? Hardan adam var məni görən? Bəlkə yuxarılarda da ardaçsa? Ya qabaqda? Gəlin qaçaq da bilmirəm haradadır. Resmən labirant kimi ya. Ay, yo, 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 ölmə, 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 ölmə. Yox. Ala, bilət saçdım. Gül kimi gedirdim, ya. Pla. Ay, sina pox. Gör mən nə qədəm geri atdı oyun. Biri orada, biri də burada.
İndi gəl bunların hansı ara gedəcək baxaq. Aha, yuxarıdakı, mən aşağıdakını vursam yuxarıdakı görəcək. Ona görə belə eləyək. Aha, gördü. Aha, iki nəfərdilər. Aa, hə, hə, o bayağı çamıqdı, səsə gəldi. Qoy bir dənə bu gəlsin. Bu gəlsin, onu da arxadan öldürüyüm. Biri yuxarıda, məlum məsələ. O soldan gəlməsin sonra. Sağdan daha doğrusu, arxadan. Burası temiz, orası. Durma aynı. Hə, hə, təmizdir, gəlin. Gördün nə təmizdir? Ayda, amıq güllə vermədi. Tak, ikinci ara getdi buradan. Day, bu qədər məlləşməyəcəm, prosto basıb gedəcəm. Basıb gedəcəm, gördüm o oradan qabaqdan çıxır, başına qoyacam gülləyinə. Tərəfi bilməyinə bilirəm, o birisi amıq xın əlinə düşmək məsələsi var. Ha, gördün o birisi amıq oradadır. Məni öldürən şaqalat. Oy, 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 oy. Gəl, hə, gəl, gəl, burada heç kim yoxdur, gəl. Gəl, gəl, heç kim yoxdur. Ona bax, hər yer dün mağab baxdı, özü də qara dedi, rahat görünür. Rasist deyiləm, qətiyyən. Hop. Digit, cındır. Bayaq məni sən götürürdün, şey eləyirdin, eləmi öldürürdün, ha, amıq. Mənə maraqlıdır, burası buralarda nəsə loot yoxdur təsadüfən. Bəlkə yay, yox, butulka. Yox, dayan, ipucunu mənə göstərsən, ipucunu bilirəm onsuz da. Yəni, bilirəm hara getmək lazımdır. Bu tərəfi göstərir, mən oranı bilirəm. Resmən labirent kimi ya. Sən öl. Bildiyin labirent kimi bir şeydir də. Məncə bura çıxan kimi Joel ilə qarşılaşacaq. Buralardardasa. Hə, oyun burdan ipucu vermir, amıq oyun. Yakın birini sürürsən, sakin ol, kimseyi ısırma de. Ama ortada gerçekten de kötü bir durum var. Evet, ortada bir durum. Cevabına bakacağız. Şimdi bir bulun. Aha, başa düşdüm. 1-2. Mənə çox maraqlıdır ki, David xəstələnəcək ya yox. Çox maraqlıdır. Hayır dostum, bir şey yok. Yəni, əgər xəstələnəcəksə, belə çıxır ki, qızda göbələ yaşayır, yəni virus dediyimiz göbələ. Siktir ya! Gördüm. Go! Ne? Ne baş verdi ala? Sakin ol. Kimseyi ısırmadı. Ama ortada gerçekten de kötü bir durum var. Evet, ortada bir durum var. Ve icabına bakacağım. Şimdi dikkatini ver, kızı bulun. Hadi kız da seni bu dakika gözden ağıracak. Şimdi gözde sen sabırlı ol. O bir dəfə nə idi, loxluğum tutdu gözdə. Gör, indi sizi nətər sürüyəcəm mən. Heç bir şey yox. İki nəfərdiləri, bu amıqlar. Aha, yox, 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 sən bura gəlmə. O belə. Ay, dağardan!
Bu bir. İki. Canım qıldı ya. Siz şakala çatıya gəzdirmişsiniz üstünüzdə. Buna niye şakala çat gəzdirmiş üstündə mən canımı doldurum? Ya azından bir can paketi düzeltmeye imkan verin. Heç nə yox deyə bildiyin. Bilin belki buralarda. Ha, nədir, şkafın içində girməyə yer, burası boş şkaf. Mən də dedim, nəsə indi verəcəklər də. Aha, ipucu o tərəfə göstərir. Of, poxa salmışam da özümü. Burası da ipucu ara göstərirsə gedirəm. Buraları axtarmağın mənası var ümumiyyətlə. Mənə çox maraqlıdır. Buralarda nə dərəcə yəni ehtimal var ki, harda nəsə gizli loot olsun. Mənə çox maraqlıdır. Bircə bilsəydim ki, hər səviyyədə nə qədər gizli loot var. Aslında səviyyənin əvvəlində el ilə biz götürdük bir loot. Ola bilər ki, elə bu səviyyə üçün o loot odur. Yəni başqa loot götürməyə ehtiyac yoxdur. Ama bilmirəm də yenə dəqiq. Resmən götüm dondu. Mən də sənə baxıram, elə məndə də dondu. Sən öl. Görün burun içində nə var? Heç nə. Təbii ki, heç nə. Hələ ki heç kim yoxdur. Hələ ki sakitçilikdir, gözlə görək. Buradan yuxarı çıxmağa, hə, pis yox, başa düşdüm. Oh, kababxana. Adam ətindən yemək pişirdikləri yer. Şokolad zat, ofis. Şokolad var burada. Can doldurma, qəşəng. Doldur canını. Əla. Buralarda görəsən nə var? Maraqlı. Mən olsaydım, məsələn, bu şkafın içində silah gizlədərdim. Ama gördüyün ki, mən deyiləm, ona görə gizlətməmiş. Gizlətməyiblər. Orada qırmızı hər yerdir. Burada da qırmızı da hər yer. Uy da, bura nədir? Ala, qəssabxana. A, yox, qan deyilmiş, xalçaymış. Bunu götür belə. Uyda, o qədər yer var girməyə, heç bilmirəm hara ilə başlayayım. Fəza böyükdür, döyüşmək üçün yaxşı yerdir. Ola bilər ki, bura adam gələcək bu dəqiqə. Buna bax, ət çəkən, kababxana. Aha, saçımıza düzətməyə vaxt çatdırırıq. Bunu da götür. Nəysə, burada bunları verə bilərsə, deməli, burada nəsə döyüş gedəcəm motion-a. Bu biraz isinək. Çox maraqlıdır. Üstümdəki qar eriyəcək istidə dursam. Yox, ərimir. Gidək. Bildiyin restorandır. Divarda yazıb ki, bizim ehtiyacımız olanda o təmin edəcək. Maraqlıdır. Gəmindən o tərəfdən gedək. Kənarlarla gedək, mərkəz onsuz da baxa bilərik sonra. Burada nəsə varmı? Yox. Stolların üstündə baxıram. Bəlkə nəsə olar. Amma olsa belə indi loot düzəldə bilmirik. Çantamız bizlə deyil çünki. Çanta olanda loot düzəldə bilirik. Nəsə də yəni. Əslində, hə də, bu dəqiqə məntiqsiz olar ki, bizə jurnal versələr, ya nə olsalar, haramıza qoyacaq, yəni. Maksimum cibimizə də yer yoxdur bu dəqiqə. Gedək. Ay, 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 ay! Seni bulmaq çox kolay. Zundura bax, Joel gəl köməkləyəcək, bax.
Ben deyirəm sən. Bunu nasıl yaptın? Nəyə? Sorun deyil. Kaçacak yerin yok. Gitmek istiyorsan gelip anahtarları alacaksın. Ben öyle de demiştim de size ki bu burada dövüş sahnesidir. Bildiğin. Hasta olmadığını biliyorum. Hasta olan biri bu kadar hayat mücadelesi vermez. Anahtarları almalıyım. Nasıl olacak Heli? Oo, her yer İtiraf yana yana. Edeyim. Bir ara kardımı düşürdün. Bir an için inancımı sarstın. Ama bir an için. Of! Bir dene. Anahtarı götürdüm ya, yok. Çok götürmedim. İyisin evlat. Ama hiç sorun yok. Of! Maçeti. Hiç yakışı değil. Devamlı şaşırtıyorsun. Niye bunu öldürebilmirim? Keşke biraz söz dinleseydin. Duydum. Niye bunu bıçaklayabilmirim? Aha! Bir tane de böreğinden. Helal be bu cırık. Aha. Abila, abila. Sundura bak, mesafe alan kimi çeliyor. Aha. Ama hanım. Abila, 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 abila. Yerde şişe kırıntıları var. Of, ne pisliydi. Arda damıq. Amıq hardadır? Şeyde de görünmür. Skanda. Ha, gördüm ama kardadı. Ama kardadı, burası da çömelip durur. Ha, gördünüz. Bir dənə də ala. Şo, kat səhnə. Aha. Of. Joel ilə başlayırıq, davam edirik. Dedim də buralarda görüşəcəyik yardasa. Görürsən kimlərlə nəsə dalaşmalıyam ya yox. Və orada alov yanır, o işıqlar. Burada alət olmalıdır. Gəl bir dənə mən baxım görüm burada alət falan var. Na, xaladinik açılmır. Burdakı xaladinik də açılmır. Çox kötü lan, heç bir şey göremiyorum. Arabaya devam edin. Buradan geçecek olursa yakalayacağız. 1 2 3 4 yanımızdadır prem. Ama çıkışı koruyor. Bakın çocuk çok tehlikeli. Her an her yerden çıkabilir. Herkes gözünü kulağını dört açsın. Aha dört nefer. Ve üç nefer bura gelir yani. Ç-
Çift! Loot var, yox. Bir nəfər belə gəzir. Bir nəfər arxamda bu pis söhbətdir, bax. Bu da buradan gəlsə, vabşi axmaq söhbət olar. Bu belə. Məni görmürsən, məni görmürsən. Gəl amıq, gəl. Bu da belə. Bu da belə. Deməli, mən əvvəldən elə bilirdim ki, bu oyunda karma sistemi var. Yəni, mən elədiyim seçimlər oyuna necəsə təsir eləyir. Məlum oldu ki, yox, mən adamları sağa-sola səpəliyə bilərəm, məhv eləyə bilərəm. Və heç nə də olmayacaq mənə. Çünki onsuz da olan dünyada olub da. Kim mənə karma, kim məni qınayacaq, hamı sağ qalmaq üçün bir-birini öldürür. Ona görə də rahat öldürürəm artıq. Əvvəl elə də həvəslə öldürmürdüm. İndi biləm ləzzət edir. Buradan belə hara getməliyik, gözlə görək. Buradan belə, buradan... Aha, yuxarıdakıları oxla öldürə bilərəm rahat şəkildə. Bunun əlində... Bla! Hamsın fikrini çəkdim bu tərəfə. Sinə poxə! Siktir! Yayılın! Hadi herif! Başqa? Hə, o məni görməyib hələ ki. Ümid edirəm ki, orada bütün oyun durmayacaq. Buradan o tərəfə geçsin. Görəsən, bilir mən oradayam. Vəsö. Oxlarım az qalıb. Zato burada havada ox qalıb. Bir dənə onu götürə bilərəm. Burada. Yo, yo, dəyişdirmək yox, dəyişdirmək yox. Silah var idi onun əlində. Dəyişdirmək yox. Fənərim də var, ya, yadımdan çıxıb təmiz. Qoyun, buralarda loot olar. Bəlkə var, yəni, nə bilim, Joel-la gəzirik, sumkamız yerimizdə, yəni, məntiqə görə olaraq olmalıdır burada loot. Buradan belə keçir eləməyə yer var. Ya, bu amıq, aslında amıq kasabasıdır deyə. Ola bilər ki, o, bir dənə də balta. Ola bilər ki, heç loot olmasın, hamısını yığıb süpürüblər çoxdan. Bu nədir? Ha, çakı kullan. Burada nəsə yaxşı şey var. Pekala. O, sağ qalma notu. Bu nəyi artıracaq? Sis bombasını. 20 saniyə uzun. Bu nədir? O, 50 parça, qəşəng. Partlayıcı, tüfəng gülləsi. Başqa bir şey yoxdur, doludur burada. Başqa bir şey yoxdur. Əla, əla, əla. Məncə yaxşı lootladıq ha buranı. Yaxşı ki, bura gəldik, bax. Yoxsa burası basıb gedə bilərdik. Elə onsuz da gözləyər, onsuz da yatır. Düzdür, bizim xəbərimiz yoxdur, yatır. No, mən biləm ki, yatır. Buralara getmək okey. Başqa arda var orada, ev falan. Gəzə biləcəyim yer, girə biləcəyim yer. Burada girdik. Arxalarda bir yeri qalmasın. Məlkə maşının içində nəsə var. Maşının içində nəsə var, amma çox da belə lazım olan şey deyilmiş. Doludur məndə onlardan. Maşının içində, sonra burada nə var? Siz bilirsiniz də, mənim üçün qızıl qayda odur ki, lootdanasan, bütün resursların dolu ola.
Ondan sonra ne qalırsan elə. Oh, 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 oh. Gördünüz? Bir dənə oh. Osta bastım götürmədi elə bil. Neyse, o səs məni necə mazq elədi. Gəlin gedək vaxtında o səs də bitsin. Buradan girmək olmur, buradan da giriş. Burada adamlar nəcəb yoxdur. Mən biləm burada adamlar olmalıdır. Aha, dedim axı. Görürsünüz 3 nəfər. Uzaqdandır, düzdür ama var da, yəni 3 nəfər var. Elə də uzaq deyil əslində. Biri orada, ikisi də burada. Bu amıxın güllələri var. Yəqin ki. Yaxşı olardı əslində arxadakını birinci öldürüm, uzaqdakını. Dinle abi, sakın bir aptallık yapmamak. Hə, təbii ki. Təbii ki, təbii ki aptallıq yapmayacağım. Düz deyirsən, aptallıq eləmirəm. Yəni səni sağ bıraksam öz aptallıq olur bu dəqiqə burada. Aha, buradan belə. Hələ məndən mərhəmət istəyən olmayıbdır. Mənə alt yazılarda da yazmışlar ki, mərhəmət istəyən olsa pompalı tüfənglə başından qoy. Hələ ki istəyən olmayıb. Möhtəşəm. Öldün ulan sən. Möhtəşəm. Of. Sakin ol, tamam mı? Bir kaza çıkmasın. Ha? Aa, pompalı tüfəng bu deyil, ha? Mamana salam söylə. Şo, istədiyinizi elədim. Ümid edirəm like atarsınız buna görə. Sonra burada demək, deməli burdakılar öldü. Mən səhvən silahı birdən mən stealth-ını keçmək istəyirəm bununla. Bu çox sərf eləyir mənə. Bəzən geri qayıdır görlə mənə. Sərf eləyir ona görə. Qalx ayağa mı? Qalx. Buradakı qapı bağlıdır. Yanan restoran hələ ki görmürəm. Oo. O, Elin sumkası. Elin çantası niye burada? Hı, çünkü özü Elle orada dalaşır. Not. Nədir bu? Nədir? 224 5 səb büyük hasilat. İşte budur. Daha iyisini yapmalıyız. 138. Yeməklər get-get azalır. Adam əti çəkisi də o yoxsa nə? Kiçik fasilə eləməli olmuşdum. Ay belə. Başlarını pakop qalırlar. Tursikdə asırlar. Onun çalatını çıxarıblar. Bla, qəssabxanaymış konkret bura. Eliyi bulmalıyım. Eliyi bulmam lazım. Bu nədir? Köşə mətbəxdə ürünləri şirkətinə xoş gəldiniz. Bəy. Bildiyin yani qəssab mağazinində qəssabxana eləyib bilər, prosto insan ətinlə. Yaş kamsını öldürürüm. Siktir. Eli. Məlum məsələ el oradadır. Adam yoxdur yanımızda. Ha yox, yanımızda.
O daha tez oyan. Bla, yok, tez dur. Eli tez dur. Pay içine bəhməz. Maçete. Ha, mən hərəkət edirəm. Davay tez-tez, tez-tez. Arxada da amıxın səsini işitirəm. 100% ayağımızdan yapışacaq. 1000%. Yox, böyrəyimizi vurur prosto. Gerçekten çok cesursun. Artık pes edebilirsin. Utanılacak bir şey yok. Ha, bu bize imkan verir. Ha, yaxşı. Demek öyle ha? Ha, öyle. Hala devam diyorsun. Bəli, bəli, axıra kadar döyüş. Evet. Sındırığa bak, iyi. Balaz uşağı diyor. Birazcık yalvar. Siktir git lan. Beni tanıdığını ha, bu bize tecavüz edip sonra bizi yerdi ki. İşin aslı ne biliyor musun? Yapabileceklerim konusunda hiçbir fikrin yok. Ha, bilirim. Davay, başın getdi bak. Aa, kolu getdi. 1, 2, 3, 4, 5, 6, 7, 8. Eli, Eli, sakitaş. Benim. Sakitaş, sakitaş, sakitaş. Can, ay Allah, gözle bak. Benim. O beni. O beni. O sen yemek istiyordu. Veya tecavüz eləmək, bilmirəm. Belki her ikisini. Can. Can, səhnəyə bak. Sumka, kızın sumkasını verir amıq. Maçetini ağzından götürürdü. Yok, götürmədi. Mənə göstərir ki, bax, septim götürmədi. Bu da belə. İlk bahar. İlk bahar yəqin ki yazdı, hə? Hə, ilk bahar, son baharda payızdı. Eli! Beni duymadın mı? Hayır. Ne? İşte. Hastane. Gideceğimiz yer orası. Ha? Hadi gel ufak. Gedek. Artık hastahaneye de növbəti bölümdə gedəcəyik sizinle. Bu bölümü bu epik yerde bitirməliyəm. Eseti hissettin mi? Çok zor abi, hava var, görün ne zordu. Oturup, gitarımı çalardım. Sen gitarın zarında var bir bitsin. Sana gitar çalmayı öğreteceğim. Bence ha? Gitar çalmaya bayılacaksın. Ne dersin? Ha? Eli, sana diyorum. Ha? Yattığın az fikire gidip. Ha. Tamam, evet, güzel olur. Kız fikire gidip de ne adamı öldürdü. Adam az kala buna tecavüz eliye. Vapşa pohpoha karışmıştı. Neyse, bölümü burada bitiririm. Hatırladım ki, oyun seriyasının sponsoru Kral Games'dir. Online oyun mağazasıdır PlayStation için. Oyunları istediğiniz formatta, istediğiniz üsulla ala bilirsiniz. En esasdır ki, onlar zemanet verir satdıqları oyunlara. Kralgames.az, Kral Games Instagram sayfası videonun təsvir hissəsində hamısı paylaşılıb. Sizinlə Septim idi. Video like atmağı, rəy yazmağı unutmayın. Növbəti bölümdə görüşənə dək.